Kamil qüsl alanda əzalar mütləq 3 dəfə yuyulmalıdır, yoxsa ən azı dəstəmazda olduğu üçün bir dəfə yuyulmaq lazımdır? Kamil qüslün də rukunu və müstəhabları var. Kim istəsə onu bütün müstəhablarına gətirə bilər, o zaman dəstəmaz kimi. Kim də istəsə sadəcə onun rukunu yerinə yetirə bilər. Yəni bütün bədənə suyun toxunması, bədənə suyun toxunması. Bu ilə də kamil qüsl yerinə yetirilmiş olur vallahi. Qüsul barından sual. Yəni qüsul alanında dəstəmaz alandan sonra, yəni hazırda belə yəni, öyrənmişik dəstəmaz alanda, kamil qüsul alanında var. Dəstəmaz alanda sonra, yəni bədən bütün yuyanda, yuduğun həmin vaxtı, övrət yerinə əl dəyəndə, o dəstəmazın hökmü düşür, yoxsa... Düşür bəzi alimlərə görə. Məsələ indi ixtilaflıdır. Bəzi alimlərə görə düşür.